Sinir sistemi çox ali bir orqandır və baş beyində 100 milyarda qədər sinir hüceyrəsi, neyron mümkün mövcuddur. Neyronların bu 100 milyardın içərisində neyronlar və yarı hissəsində sinapslar durur. Sinapslar neyronlar arasında bir əlaqə yaradır. Və sinir hüceyrələri demək bir-biri ilə elektrik sistemi kimi çalışırlar. Yəni sanki bir kompüter beynidir. Və sinir hüceyrələri bir-biri ilə sıx əlaqədədirlər və epilepsiya nədir? Epilepsiya həmin bu sinir hüceyrələrində yaranan patoloji oyanma nəticəsində yaranır və təkrarlanan pristuplarla biruzə verir. Buna epilepsiya deyilir. Yəni təkrarlanan tək olan pristupa epilepsiya deyilməz. Yəni epilepsiya olduysa demək bu təkrarlanmalıdır. Təkrarlanırsa da bu epilepsiyadır. Uşaqlarda epilepsiyanın səbəbləri, yəni yaranma səbəbləri nədir? İlkin faktorlardan biri demək çətin keçən hamiləlik yaxud da ananın demək pis vərdişləri, hamiləlik zamanı ananın təzyiq keçirməyi, müəyyən xəstəliklər keçirməyi buna bura aiddir. Və digər bir səbəblər doğuş patologiyaları, genetik faktorlar, əlbəttə ki, epilepsiyanın hər biri genetik xarakter daşımaz. 40% genetik meyilliliyi vardır. Müəyyən metabolik xəstəliklər var ki, bu səbəbdir. Xromosom xəstəlikləri səbəb ola bilər və digər saysız səbəblər bura mümkündür. Epilepsiyanın ilkin olaraq uşaqlarda hansı formada biruzə verər? Yəni, hansı əlamətlərlə valideyn şübhələnməlidir ki, mənim uşağımda epilepsiya var? Epileptik pristuplar əsasən erkən yeni doğulma dövründə və yaxud da daha biraz 3-4 aya kimi hansı formaları biruzə verər? Uşağın ağzında anormal, yəni süd əmən zaman yox, digər kənar bir vaxtda yaranan bir əmmə, udğunma, körpədə, digər əzələ qruplarında yaranan səksənmə, yaxud da əzələ qruplarında məsələn səksənmə dedikdə miyoklaniyalar, klonik tutmalar, yəni əzələ qrupunda sıçramalar, təkrarlanan sıçramalar, tonik tutmalar, yəni bu zaman gərilmələr olur, yəni müəyyən əzələ qruplarında yuxarı ətrafda ola bilər, aşağı ətrafda ola bilər. Uşağın ayağında pedal, yəni sanki velosiped sürür, nəyəsə bir pedallama hərəkəti, üst ətraflarda bokslama, boks hərəkətləri kimi biruzə verə bilir. Daha, məsələn, 4 aylıqdan daha yuxarı aylarda isə uşaqlarda daha çox rast gəldiyimiz bir sindrom var, West sindromu deyirlər, infantil spazm. İnfantil spazm zamanı tutma nəcür olur? Tutma zamanı uşağın başı önə gəlir və ətraflar yığılır. Fleksor deyirlər buna, yığılma yaxud da açılma, baş arxaya getməklə yanaşı yuxarı ətraflara da atılmalar müşahidə olunur. Həmin bu spazmlar gün ərzində 50 dəfə, 60 dəfə, yəni çox təkrarlanır və demək, klaster formasında olur və bu tutmalarla əziyyət çəkən uşaqlarda psixointellekt, motor geriliklər ola bilir və EEG-də xüsusi spesifik dəyişikliklər olur. Və West sindromunun əziyyət çəkən uşaqların 3-də birində ömrünün axırına kimi əqli geriliklər müşahidə oluna bilir, 3-də biri tam sağalma, 3-də birində isə pristupları belə müəyyən dərmanlarla belə arası kəsilməz olur. Və daha məktəbə qədər və məktəb yaş dövründə isə uşaqlarda epilepsiyanın digər bir forması var ki, buna absans tutmalar deyilir. Absans tutmalara rast gəlir. Absans tutma zamanı uşağın gözü sanki bir boş baxır, ani duruxmalar müşahidə olunur və bu 5-10 saniyə ola bilər, bəzən biraz da daha çox çəkə bilir. Uşağın adını çağırdıqda uşaq çönüb cavab verməz, ani huş itmələr olur çünki bu zaman. Məktəbdə də belə uşaqların davamiyyəti düşər, çünki uşaq hər dəqiqə, hər ani huş itmə olduğuna görə dərsi, yəni qavrama qabiliyyəti problemləri yarana bilər. Və digər bir tutmalar, bu da yenə uşaqlara da rast gələ bilər, daha böyük yaş qruplarında da miyoklonik tutmalardır. Miyoklonik tutmalar zamanı bu tutmalar daha çox səhər yuxudan oyandıqda baş verir. Sıçramalar ani üst ətraflarda, aşağı ətraflarda ola bilər. Üst ətraflarda olduğu zaman əldə tutulan hər hansı bir əşya əldən boş buraxaraq düşə bilər. Aşağı ətraflarda olduğu zaman isə sanki bir çuxura düşənmiş kimi olur. Yəni dizlər ani boşalır və sonra yenidən öz yeriş fəaliyyətini davam edirlər. Epilepsiyanın formaları da əlbəttə çoxdur. Hamısından danışsaq günlərlə
vaxt, yəni bizə tələb olunur. Tonik-klonik tutmalar generalizə olunmuş tonik-klonik tutmalar, hamı bunu epilepsiyanın bu formasını geniş bilir. Yəni tonik əvvəlcə tonik faza, sonra tonik-klonik faza müşahidə oluna bilir. Dişlər kilitləşir və xəstə yerə yıxılaraq huşunu itirir. Demək, bu formalarda və tək tonik də ola bilər, klonik tutmalarla tək də müşahidə olunur və atonik tutmalar, yəni ani olaraq bədən posturunu, bədən vəziyyəti boşalır və əzələ qruplarında tonus enir və xəstə uşaq yerə yıxılır. Buna drop atak yaxud da atonik tutmalar da deyilir. Və epileptik tutma zamanı hansı yardımlar xəstələrə göstərilməlidir? Çox yanlışlar vardır ki, bizim əlbəttə bütün hər kəs bu yanlışları edir və bu yanlışlar etməsinlər, xahiş olunur. Epileptik tutma olan şəxsi böyrü üstü uzadılmalıdır normalda. Başı biraz arxaya çəkilməlidir. Əgər geyimi qalınsa, biraz geyimi üzərindən soyundurmalıdır və əl qolu tutulmamalıdır. Əgər əl qol atmalar, tonik-klonik tutma olursa, bu tutmalarla əgər hər hansı bir kəsici iti alətlərin üzərinə dəyərsə, onu yəni uzaqlaşdırılmalıdır və kəskin qoxu verən bir hər hansı bir şeylər iylətməməlidir. Ağza çəng yarı bıçaq, barmaqla, yəni açmaq qəti qadağandır. Çünki dişlərin qapanması beyinlə əlaqədədir. Bu bir an saniyəsi, bir saniyə, bir dəqiqə çəkər və o beyinlə həmin o tutma aradan qaldırılan zaman isə bu aradan qaldırılacaqdır və pristup aradan qaldırılacaqdır. Ona görə də qəti demək dişləri aralamaq qəti olmaz. Bu da digər bir fəsadlar törədə bilər. Epilepsiya müalicəsinə gəldikdə isə əvvəlcə biz həkimlər ilk növbədə epilepsiyanı kim yanında olubsa həmin o epileptik tutmanı təsvir edən insan bizə çox yardımcı olur bu epilepsiyanın diaqnostikasında. Və biz bununla söhbət əsasında epilepsiyanın günün hansı vaxtı, hansı formada olduğunu araşdırılaraq müayinə metodları vardır ki, elektroensefaloqraf və maqnit rezonans tomoqrafiya vasitəsilə bu diaqnozu qoyuruq. Diaqnoz qoyulandan sonra isə biz başlayırıq dərman seçiminə. Hər bir epilepsiyanın bir deməli özünə məxsus bir dərman seçimi vardır və bu dərman seçimi normal və doğru düzgün dozla təyin olunduqdan sonra pristuplar tam aradan qalxır. Müalicə müddəti 3 ildir. 3 il ərzində müalicə olunduqdan sonra biz müəyyən müddətdən sonra ən azı 6 aydan bir xəstəni görməmiz lazımdır. Vəziyyət yaxşı olduqdan sonra dərman azalaraq kəsdirir. 3 il ərzində pristup yoxdursa dərman kəsdirir. 3-də bir hallarda pristuplar tam aradan qalxar və digər hallarda isə epileptik tutmalar bəzən geri qayıda bilir. Ona görə də hər bir kəsə sağlamlıq arzulayırıq. Əgər epileptik tutması varsa mütləq bir mütəxəssisə başvurmaları lazımdır ki, bu anında və nə qədər erkən diaqnostika olunarsa epileptik tutmalar, o qədər də onun sağlama müddəti nə bir xeyli xeyirli olacaqdır.